Dedirsin, yaxşınla nəm öldü, məktəl bəlasını görmədi. Biz bazı qardaşın hicran mazərasını görmədi. Zeynəbin, Şamil, Hüseynin Kərbəlasını görmədi. Hüseyin, yaxşı nənəm öldü, sizin öndə ox yarasını görmədi. Allah hamıza Kərbəlanızı beləsin ki, o çıxır yeri gözəl şəkildə ziyaret edək. Mən də dedim də, mən dünəndən demişəm bu aşıqlara, özümüzün də dərdimiz var. Vallahi dolanın bu məsidlərə bir səbəbdir dolanmağımız, bir səbəb göz yaşımız. Ruhsarı axmaz ya Hüseyin, sən bizə gər baxmasın, Allah da baxmaz ya Hüseyin. Allah hamızın dərdinə var. Həzrət Rüqəyyənin an verirəm, balaca ürəyində böyük dərdlərə. Balaca ürəyində olan böyük dərdlərə ki, heç birisi buradan əl boş yola salmasın inşallah. Hazırsan sən inşallah, bir dənə salavatla çox vaxt dua almayın, bütün mənim də vaxtımdan getir ki, mən başlamalıyam. Bir dənə salavatla eşqi bildiricilə ki, inşallah bir ağlamaq istəyirəm səndən Kərbəla, Beynul Hərəmin ağlamaq. Səndən bir dənə gözəl salavat istəyirəm inşallah ki, Kərbəlaya zəvvar olasan, o çıxır yerə zəvvar olasan, İmam Zaman ağanı dəvət edəyək məclisə bir dənə layiq salavat edəyilə. Allahümme səllə İnşallah axir salavatımızı bundan gözəl şəkildə hər yerdə İmam Hüseyn ağanın yası başlayıb Allah'a and verirəm izzətinə, Allah'a and verirəm bu əzanın ehtiramına bizi layiqli əzalarlardan qərar versin. Bu niyyətə bir dənə gözəl, gözəl, düşmən belə sındıran bir dənə Vəhabi gözü çıxardan bir gözəl bir dənə salavat ediyilə. Allahümme səllə Muhammed və ali Muhammed. Allahümme səllə Muhammed ve Muhammed ya Rahman ya Rahim ya Rahman ya Rahim bunu qasımətən düzəltsin mən hər bir soxayacam ya Rahman ya Rahim ya müqəlliban qunu Allahumma kulli veliyke
dedi. Hazreti Zehra bu günler ahla fişrin dedi. Hicret eylibdi Bedi'den Neyneva fişrin dedi. Ey havadaran Zeynep karvan yoldan gelir. Ey havadaran Zeynep karvan yoldan gelir. Rekht elvan ceymiyün Zeynep kara fişrin dedi. Çok güzel şiirdi, çok güzel şiirdi. Bugün gelen Zeynep'in bir kardeşi koyun ailesine bir uzan aile bireydi. Koy hamı bilsin de her yere kare sahnemde, her yere kare vurulup. Koy bilsinler ki artık Zehra'nın yası başlayıp da, balasının yası başlayıp, kardeşinin yası başlayıp da İmam Hüseyin Ağa'nın her yerde. Ama güzel de tevhid ola. Ey havadaran Zeynep karivan yoldan gelir. Rekhti elvan ceymiyün Zeynep. Kara fişrindedi koymuyun, koymuyun ferhenci aşura mesirinden sıxa. Bunu ben böyük alimin ağzından eşittim. Tek ağlamaqdır ki valla, tek ağlamaqdır. Çalışın bu aşura öz qanından sıxmasın. Ne kadar isteyenler var, bu İmam Hüseyin Ağanın pərçəmin aradan aparmak isteyenler var. Aşuranı ləğv edemek isteyenler var. Çalışın ay İmam Hüseyin'e vuranlar, çalışın bu mesirinden sıxmasın. Bu yerinde kalsın. Bunu tapşırıp aymam sen ağa bize. Koymayın ferhenci aşura mesirinden çıxa. Bakmayın bir cana tehrifi eza fişrindedi. Siz bilin Allah Hüseyin'e bir teşebbür ağlayın. Siz bilin Allah Hüseyin'e bir teşebbür ağlayın. Nure yol tabbaz o ki kibro riya fikrindedi. Baygani olmayıp olmaz Hüseyin pervendesi. Kerbela payendedi düşman hata fikrindedi. Kerbela ile yerindedir ama düşman ile her defa hatalı da fikrinde. İştibah eylir o kez ki qara pərçəmdən qaçır. İştibah eylir o kəs ki qara pərçəmdən qaçır. Bu ələm yatmaz Hüseynilər bəqa fişrindədir. Eşkəbin yandırmaq olmaz yakın ol ey müddəi. Hüccət ibnil əskəri matəm səra fişrindədir. Biz əzadaruq, ay İmam Hüseyin ağanın yasına gülənlər. Biz əzadaruq vəli nəhur o rizvanə görə. Biz əzadaruq vəli nəhur o rizvanə görə. Sahid o bir mərfət, bey o şərab fikrindədir. Bəh, bəh, bunu amma. Gözel seninle teşvik hissettim ha. Dedim de sakit eyleşme. İmam Hüseyin aşığı gerek valla sakit eyleşmesin ha. Hoş canlığa sığdı şeker o söz. Utanma canın, ehsenü denen. Ehsen mene yok valla sene düşür ki sen bugün eyleşmesen burada bir de bir şaire düşür. Utanma canın. O ki İmam Hüseyin ağanın divanesi değil. Allah rahmet etsin Üstad Muzaviye der. Hüseyin divanesi agildir valla. Bize irad eden gafildir valla. İmam Hüseyin Ağa'nın divanesi dəlidir. Biz bir dənə eşki tanıyırıq. Ey bəşər! Ey bəşər! Fərhad-ı Şirin eşkinə yanmasın. Bunu bir əlinin adı səndən uzaq istəyəcəm. Görüm nə cür əyləşmisən, nə cür aşıqsən. Ey bəşər! Fərhad-ı Şirin eşkinə yanmasın. Eşk əgər Leyla bu məcnundir, tolanmasın. Tapmasın eşkin yolun. Məcnun kimi olsun dəli, ay Hüseyinə gülənlər, tapmasın eşkin yolun, məcnun kimi olsun dəli, dünyada bir eşki var, eşki Hüseynimdi, Əli. Əhsən. İmam Hüseyin ağanın divanəsi sinə vuran valla ağıllıdır. Valla ağıllıdır. Sən an verəm İmam Hüseyin onu bir dedi. Ey bəşər, ey bəşər. Ey bəşər, Fərhad-ı Şirin eşkinə. Amma sən bunu gözəl təşviq edəcəksən ha. Ey bəşər, Fərhad
sen tapma son eşkin yolun Mecnun kimi olsun deli Dünyada bir eşki var eşki Hüseyin İbni Ali Biz ezadaruk veli ne huru rizvane göre Kur'an andolsun bu avlayanlar be işte göre ağlamır Hüseyin'in adı gelen de bunlar diyen Hüseyin Özüme de kurban, balıma da kurban, ağam ağam Ha, şimdi hazırsan denen ya Hüseyin Ya Hüseyin, bah bah buna bak Biz Hüseyin'in, biz Hüseyin'in bir küçük Bağı behişte vermer üç Biz Hüseyin'in bir tüçün bağı behişte vermer üç Hemdülillah başımız zillo hüma fikrindedir Biz Rügeyye Mektebinden dersi eşk öğrenmişiz Adıva kurban kanı bey Biz Rügeyye Mektebinden Biz Rügeyye Mektebinden dersi eşk öğrenmişiz Aslimiz hem neslimiz kanun bela fikrindedir. Bəh, bəh, bəh. Bunun çok güzel bir itibara. Bu Hüseyniler uşaqlıqdan Andora Babel Hevai Cəsgərin qundağına Bunu belə deyim de, İmam-ı Zaman sənə ərz edirəm ha, hayanda bilmirəm Cəddin Hüseyni ağırlısan. Andora Babel Hevai Cəsgərin qundağına Buna eşkinə sən bil Hüseynin canı Andula babel həvaid Əsgərin qundağına Bu Hüseynilər uşaqlıqda vəfa fikrindədir Can Hüseyn Bəh bəh buna bak Ən misrasıdır ki canıma sığara Ruzi aşura Hüseyn Ruzi aşura Hüseyin öz şiəsin yad eylik Ruzi aşura Hüseyin öz şiəsin yad eylik Şiədə 1400 ildir Kərbəla fikrindədir Ağam ağam Şiədə 1400 ildir Kərbəla fikrindədir Hüseyin, o bile deyim de Hüseyin kabrimin kül destelerine kurban ola Hüseyin binaneler ve kurban ola Hüseyin ayak altında bastırılan ekber ve canımız veda Birinde deyim Hüseyin avuşunda olan eskere dedem nenem kurban ağam ağam Hem utanma ya Hüseyin Adam var and olsun Allah, mən gözümlə görmüşəm, Qurana and olsun, görərsən o, nə cürlə mən deyim, görərsən o uşaq dədənin evə gəlməyin güdəri, əyləşər qapı yarısında Allah, dədəm azan gələcək, adam var məhərrəmin yolun elə üçündür, and olsun Allah, deyər Allah, ağamın yası başına zeydi, dərdimi deyər, bak elə üçündür an məhərrəmin yolu. Adam var aşuranın yolun elə üçündür, ki Allah, əvəlfəzə dərdimi yiyəcəm, gəldi ey Didə tərəm ya zəhra Al mənim göz yaşımı eylə kərəm Ya zəhra Bir dənə qapı var inşallah Tütsün imam-ı zaman əlimdən Gidə yox qapıya Hər tərəfdən ucalır Nahə səsi aləmdən Nəqş olub dillərə şeşku şəhərəm Ya zəhra Mən də qoşdum özümü Oğlun aşıqlərinə Ay xanım Mən də qoşdum özümü Mən də qoşdum özümü Oğlun aşıqlərinə Qara pərçəm dal sitan Gəzərəm ya zəhra Xanım dala qara pərçəm
de her yere gitmişim. Hamı bilir de yasa giden de and olsun Allah. Yasa giden de. Görersen meclisi sahibi meclisi eza. Belə dur denen yok belə dur. Sahibi meclisi eza. Görersen eyleşer kapıyı açsın. Gelenler diyen başını sağ olsun. Səhvim olsa alim məhsərdir. And olsun Allah bu məclisin sahibi İmam-ı Zaman. İmam-ı Zaman. Harda görülüb oğul ölü ana uyasa gəlməyə? Harda görülüb? Harda görülüb? İndi Hüseyin kimi oğul ölü, Zəhra kimi nənə olur? Ananı hər bir yerə əlbəttə oğul dərdi çəkir. Allah sənə rəhmət eləsin. Çox gözəl yazın. Ananı hər bir yerə əlbəttə oğul dərdi çəkər. Elə bir dərdidir namərd evinə mərdi çəkər. Elə bir dərdidir namərd evinə mərdi çəkər. Bilməz artıqdır və ya kəmdir, bərabərdir. Çəkər. Kim deyir Fatıma gəlməz bu əzaxanələrə? Yetinin bu sözü məndən siz o biqanələrə. Mətbəxi xur Bir de aya, niye veylan dolanır? Dedim de, dedim de, hanımı çeşli yapardı Kərbəlaya, hanımı apardı Xurlu'nun evine. Her yere gitti, and olsun Allah, burada gelirse. Narahat olma ki. Sen deyirler dolanırsan bu mezalisinde hanım, adları səbt edirsən, bax haberim, ya Zehra, yaz benim de adımı, yaz benim de adımı, Sine selam defterine yaz benim de adımı sine selam defterine ben de çoktandı Hüseyin vay diyerem ya Zehra göz yaşı tökmesen o çer ne de bayramlık alar Nocer gene ağlayalım göz yaşı tökmesen o çer Necə bayramlıq alar, od bayramda da göz yaş tökərəm. Ya Zəhra, Kərbəla qoymadı bayramlıq ala bu şiələrə. Kərbəla qoymadı bayramlıq ala bu şiələrə. Qara pərçəmlərə səndə əsərəm. Ya Zəhra, bu qara pərçəməsir, bu qara pərçəməsir. Ya da ələm dar salır əbəldə Düşən qollar var Hüseynin qonaqları qurban ağlamağım Bu qəra pərçəmə səndə Bu qəra pərçəməsi Ya da ələm dar salır Hər ələmdə adı olsa öpərəm Ya Zəhra belə biləm Bu vaxta qədər sən dedin də ya Zəhra, ağlayacaq inşallah. Görün də əvvəl qaz ağır, nəxil sağırdı, nənəsi. Belə billəm, o da atdan yıxılan vəxtə dedi, gəl gələn yollara, gül səfərəm, ya Zəhra. Gördülər Allah, hər yerdə bunu deyərəm. Gördülər Allah, atın üstündən yıxılandı. Bir dəfə səslədi, çaş, nənəm olaydı yanında. Belə billəm, o da atdan yıxılan vəxtə dedi, gəl gələn yollara, gül səfərəm. Ya Zəhra, qollarım düşdü deyib, məşkimə ox, bax deyələm, ay nənə. Qollarım düşdü deyib, məşkimə ox, Bax deyəlim, sayə sal başımə, xun intiqərəm, ya Zəhra. İndi denən, ya Hüseyin, ya Hüseyin. Qollarım düşüb, aylənə, qollarım düşüb, xun intiqərəm, ya Zəhra. Ey əlinin köməyi, təkdi əlinin balası. Səsləməyə baxa. Bəzilər deyirlər nənəsi Zəhranı sağırdı, bəzilər deyirlər amma üzün dolandırdı Nəcəfə. Üzün dolandırdı Nəcəfə. Ey əlinin köməyi, ey əlinin köməyi, təkdi əlinin balası. Əyağım otməqə həsrət çəkərəm, ya Zəhra. Ondan sonra gör nə dedi nənə, andı verirəm yüzü və sili deyən nəhzələrə. Çat mənim dadımə, bir bal öpərəm.
yetişirmişem seniniz vesile vuruklar aynen. İndi denen ya Hüseyin, ya Hüseyin. Ustad Müzevi diğer evvel fezim fekat fikri bu idi. Hey yatardı durardı diyerdi ay benim Allah'ım ne olan yukuda da nenemi mene görsün. Ama uşağıydı da görmemişti ki günlerin bir günü geldi Hüseyin'e dedi kardeş sana bir sirri demek istedim ne olan beni acah edersin dedi neydi kardeş dedi bu kapıdan ne var Zeynep'in de bakın ağlayın sen de bakın ağlayın sana bir güzelliği olsa o kese burada ne derdin var al nezara Kur'an'a andılsın derdi anlamış buradan cenime cinan ha dedi Hüseyin bu kapıdan ne var. Ne var burada? Bakın Zeynep'imi de görür bu kapıya bakır ağırlayır, sen de ağırlayırsan. Beni acayip eden, geyretim yol vermiyor ki Zeynep'im ağırlayanda. Çeşli elinden yapıştı, abartı söndü. Dedi kardeş, istesen niye ağırlayan? Kalbimi tir, kalem öldü. Evvelfes, bir sili deyip geyretimden nenem öldü. Evvelfes, nenemin ölümüne cürağırım. Ondan sonra Ustad Müzevi şehrinde yazar. Diğer Evvelfes hey oturdu durdu dedi ay Allah. Mene ağa ile ya yuhuda ya babayla. Nenem Zehra'nı görem. O da duasını üstedab edildi Kerbela'da. Hamı yazır ki eyni vakiyetine Zehra geldi Kerbela'ya. Eyni vakiyetine. Didetenem ya Zehra andı verrem yüzü ve sili deyem lehzelere çat menin dadime bir bal operem ya Zehra bu düşen kol ola kurban hocu yermiş üzere aynen bu düşen kol ola kurban hocu yermiş bileye elini koy başıma elini koy başıma bir siperem ya Zehra indi denen ya Hüseyin ya Hüseyin dedi ya Fatime dedi ya Fatime candan çeten Ebbasen ben aynen evvel fes geylat ve kurban olak edem ve kurban olak dedi ya Fatime candan çeten Ebbasen oğlumun künde elinden öpene bazen ben aynen uzadı ya Hüseyin ya Hüseyin ek bakma el an edebe bak oğlumun künde elinden öpene bazen ben ama heyf ola bakma el an ne elim var ne elimden tutanım aynen bakma el an ne elim var ne elimden tutanım kızlarına gelere bindirene basem ben aynen uzadı ya Hüseyin ya Hüseyin Sagi Koser tapşırığına baka tapşırığına baka Sagi Koser'e tapşır su getirme bu çölle kan olan yerde sua naz edene bazen mi? Ondan sonra sözün ne diye ben fes? Koy başım kan yakıp leblerimi ıslatsın. Biri birinden güzel daha. Koy kanım akıp nene leblerimi ıslatsın. İçmerem. Kur'an'ın dozunu içmerem niye? Eskeri etşan görene basem ben aynen İçmerem valla Eskeri etşan görene basem ben Nene Sen ki bir kelime dedin Sen de benim oğlumsan Bundan ötürü yüreğim gedirdi evvelfes Sen ki bir kelime dedin Sen de benim oğlumsan Çok giden ağlayan anda çülene basem ben Bunu gözleyelim, vallahi bunu gözleyelim Bir defa dedi ki Oğul, ben de sen de benim oğlumsan Özge de öylemsin Ebelfes kollarını açtı Dedi pervane
şimdi dolandım başıma nene. Eylül aşağı dedi ama heyif ola. Bir neçe de kapından kabağa gelseydim kollarım bedendeydi. Sarıyardım bu koynuma. Böyle kor boyun olardım seninle. Böyle tezahüretli halde saldım başın aşağı. Dedi nene niye geldin? Niye geldin? Üzüve sihirli vuranlar alırlar dövrem. Nene bunlar eskerimizi öldürdüler. Bunlar mövsünümüzü öldürdüler. Üzüve sihirli vuranlar da yanındadılar. Sen ki bir kelime dedin, sen de benim oğlumsan. Şok eden ağlayan aldı, gülene basen ben. İndi ki emredisen, oğluma kardeş diyerek. Nene vallahi benim ihtiyarıma bıraksın, ben ona kardeş dememişim. Kur'an andılsın her defa diyende, alim mehserdi Arabler. İstese birin çağıra kardeşin diyen ahi. Düz ahi. Ama istesen yüreğden çağıra ki kardeşin. Gel yakın. Ebelfez demedi ki Hüseyin ahi. Arab der ya uhayya. Ay benim mehriban kardeşim. Ay benim canım. Ebelfez yürürler bir defa dedi ya uhayya. Ay benim kardeşim. Her defa böyle diyerdi. Bir defa, bir defa. Bak ya diyerdi seyyidi ya benim ağam. Ya benim mövdam. Ama Zehra'nı görende gör ne güzel yazır. İndi ki emredisen oğluma kardeş diyerek 33 yıl ona mövla diyene basen ben aynını. İndi dine ya Hüseyin, ya Hüseyin. Ondan sonra neynedi? Ondan sonra üzün dolandırdı. Dedi Hüseyin, senime seslemedim öz başımı. Senime seslemedim. Al nezere bu beyti sana rozu okuyordum. Bundan ötürü bu sözler okurma. Bu şiiri fakat bundan ötürü okudum. Üzün dolandırdı. Dedi bana çağır kardeşimi. Çağıran dünüme ölmeyenden ömür var. Dedi Hüseyin, senime seslemedim öz başımı. Emri Zehra dişi zahmet veren kardeşime. Gel ayağından öpeyim, koy elmersiz başıma. Ay kardeş, indi dene ya Hüseyin. Çal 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 çal. Ya Hüseyin, ya Hüseyin. Gel ayağından öpeyim, koy elmersiz başıma. Hüseyin, gel Hüseyin. Ateşi hidran ve yandırmam beni. Ne güzel yazıyor. Gel Hüseyin ateşi idran ve yandırma beni. Gedirem mehzer Zehra'ya yubandırma beni. Ay kardeş, indi dene ya Hüseyin. Uzak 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 uzak. Derdim var. Bir uzak sesle işte be ya Ebelfez. Ya Ebelfez. Ya Ebelfez. Behbe gör ne güzel yazıyor. Den ya kardeşim. Düşmənim göz gözəldir, gəl məni yumbanma qardaş. Belə baxdı, düşmənim üz üzədir, gəl məni sındırma Hüseyin. Ondan sonra dünən də mən bir məclisi oxudum. Gördülər Hüseyin gəldi ama atından yendi yerə. Əyli yerdən nəsə götürdü, öptü qoydu gözünün üstünə. Əyli yerdən nəsə götürdü, öptü qoydu gözünün üstünə. Dedilər yalıb Quran bərəklərdi, öpür qoydu gözünün üstünə. Yaxına gələndə gördülər Allahu Əkbər, Əbəlfəzin düşən qollarıdır. Öpür qoydu gözünün üstünə, yana yana deyir Əbəlfəz, düşən qollar var, rüqəyyən qurban. Düşən qollar var, əsqərim qurban. Gör nə gözədir, hamı müntəzirdir, hamı müntəzirdir Allah. Görəsən gələndən sonra neyniyəcək? Hamı müntəzirdir Allah, qolun öpəcək, dodaqların öpəcək. Gördülər o quruyan dodaqların gətirdi qoydu Əbəlfəzin alnına. Mənə bağlı, ustadın Zəbi gör nə gözəl yazır. Dedi Hüseyin, ay qardaş, gəl ateşi hicran və yandırma məni. Gəldi dodaqların qoydu Əbəlfəz alnına. Dedi qardaş, illəti var öpürəm mən bu qədər mən alnımla. Əbəlfəz, vallah səbəbsiz də öyrəndimdən öpürəm. İlləti var öpürəm.
ve balık damını avlamam uzun kumurum. Aldı ya Merfez'in başın dizi üstüne. Bildim ne dedi. Safi eşke düzülenler sana kurban yaralı. Eli elden üzülenler sana kurban yaralı. Sonra sözün nedir? Merfez, benimle bir danışacağım sana. Benimle bir danışacağım sana. Gördüler o kana beleşmiş gözlerin açtı. Gör ne güzel yazdı. Vardır sana bir haişim ey kanı vefa. Düşmen bağır, Hüseyin ne olur yavaş yavaş tükir kıymelere. Düşmeni güldürme özüme kardeş. Vardır sana bir haişim ey kanı vefa. Vesiyetine bak, mını da güzel tefil alın eyleşti bu yerde bir sınav rağa. Vardır sana bir haişim ey kanı vefa. Meni defne eyleyen sen bu sözü söyle aha nedir? Demesin çok yara değmişti cesaretten ölüp. Şey, demesin çok yara değmişti cerahetten ölüp. Kabrimin başına yaz ki bu hecaletten ölüm. Adım tabi. Kabrimin başına yaz ki bu hecaletten ölüm. Can Erbaz. Bir nefer diğer Erbaz'ı anda veremde dünen de dedim ben mi? Dünen meclise diyeyim. Anda veremde diyor Erbaz. Seni anda veririm Rügeyye'de utanan zarmur. Rügeyye'ye göre xeymelere gelmeyen zarmur. İki gede, isteyemin gedesen. Sün özüm demiştim Hüseyin, ben de gönlümü seyir. Eşmetçim beni sen aparırsan ama keyif ola Rügeyye'ye o xeymelere. Görmesin gözleri gözlerimde. Yıkılmışam toprağa deva decen. Yıkılmışam toprağa deva decen. Yubanma xeymelerde feryad ecen. Yıkılmışam toprağa deva decen. Yıkılmışam toprağa deva. Yıkılmışam toprağa deva. Tanrısın. Yubanma xeymelerde feryad ecen. Yubanma xeymelerde feryad ecen. Zülm ile düştü kollarım bedenden. Dur. Zülm ile düştü kollarım bedenden. Zülm ile düştü kollarım bedenden. Celibdi imdadime zehra decen. Celibdi imdadime zehra decen. Yoktu yolum can, düştü kolum can. Geç ölüm. Yoktu yolum can, düştü kolum can. Yandı Kasım. Yoktu yolum can, düştü kolum can. Yoktu yolum can, düştü kolum can. Bir de. Yoktu yolum can, düştü kolum can. Yıkılmışam toprağa deva decen. Yıkılmışam toprağa deva decen. Yubanma xeymelerde feryad ecen. Ne görüyorum? Yubanma xeymelerde feryad ecen. Bir de yubanma xeymelerde feryad ecen. Yoktu yolum can, düştü kolum can. Yoktu yolum sözün dolandı Hüseyin. Yerim ben, nenön geldi. Güzel de kısmetledi bana. Neyler bak, neydi bunu bak. El yetirip noçeri der var be. Vardı nezer lütfü elem dar be. Tez gel Hüseyin peşine dedi dar be. Eşki akırken, kendi bakırken. Eşki akırken.
yolum gel. Bir de yoktu yolum gel. Düştü kolum. Bir de yoktu yolum. Yoktu yolum gel. Düştü kolum. Hüseyin bana göre de gelmesin, ben öz göre gelmem. Tuhdu seni görmeye dinlemeyli. Tuhdu seni görmeye dinlemeyli. Vardı solan yüzünde reddisiyli. Vardı solan yüzünde reddisiyli. Meh yüzün o sili. Meh yüzün o sili edip dinili. Göz yaşı kandı. Gitti şamandı. Just